Akşam Bey, ümumiyyətlə Azərbaycan və İran arasındakı son gərginliklərin əsas mənbəyi nədir? Baxmayaraq ki, son həftələrdə Azərbaycanla İran arasında müəyyən durğunluq yaşamaqdadır, amma ekspertlər deyir ki, vəziyyət gərgin olaraq hələ də qalmaqdadır. Ümumiyyətlə, bu gərginliyin əsas səbəbi nədir? Bu gərginliyin əsas səbəblərini biz Cənubi Qafqazda yaranan yeni reallıqlarda axtarmalıyıq. Çünki Cənubi Qafqazda yeni reallıqlar konteksti İranın belə deyək də, qırmızı çizgilərin canlandırdı və İran bu vaxta qədər məsələ ilə bağlı, Azərbaycanla bağlı siyasətdə öz fəaliyyətinə örtük çəkə bilirdisə, bundan sonraki addımlarda artıq o örtüyün qaldırmalı oldu və qısqancılığın aşkar şəkildə nümayiş etdirdi və bu nümayişkiranə şəkildə təhdidlər artıq Azərbaycanla İran arasındakı münasibətləri gərginləşdirdi və bu gərginliyin pik nöqtəsi 2021-ci ildə hərbi təlimlərlə daha da irəliyə getdi və 2022-ci ildə də eyni hərbi təlimlər davam etdi. Azərbaycan da ona cavab tədbir olaraq hərbi təlimlər keçirdi. Düşünürəm ki, Azərbaycan-İran gərginliyinin əsasında İranın regionla bağlı ambisiyalarının önünə Azərbaycanın xətt çəkməsi dayanır. Çünki Azərbaycan eyni zamanda həm də İranın ideoloji şəbəkəsini də zərərsizləşdirmək üçün xeyli cəsarətli addımlar atır. Hesab edirəm ki, Ermənistanla bağlı məsələnin də gündəmə gətirilməsi İran üçün, İran-Azərbaycan münasibətlərində Tehran tərəfindən ortaya atılan bir bəhanədir. Çünki son məqsəd mən inanmıram ki, Ermənistanı mühafizə etmək olsun. Son məqsəd Azərbaycanla daim gərgin ocaqların saxlanılması və bu gərginliyin üzərində regionda iddialı gündəlik formalaşdırmaq məqsədləri dayanır. Bəs sizcə bu gərginlik regionda hansı təhlükələr yarada bilər? İran ümumiyyətlə xarici siyasətində son zamanlar bir neçə istiqamət üzrə xeyli aktivli müşahidə olunur. Bunlardan biri də xarici ölkələrdə bir neçə ictimai siyasi xadimlərin, elm adamlarının qətlə yetirilməsi və eyni zamanda İran yaxın şərqdəki proksi qüvvələrini canlandıraraq, onları bəsləyərək regiona daxil etmək istəyir. Mən hesab etmirəm ki, Azərbaycanla İran arasındakı gərgin münasibətlər müharibə həddinə çatar. Hərçənd ki, müharibə ritorikası İran tərəfindən səsləndirilir. Bu, bir növ Azərbaycanı geri oturtmaq və Azərbaycanın öz məqsədlərindən çəkindirmək məramına xidmət edir. Ancaq Azərbaycan da adekvat soyuqqanlı addımlarla bunun cavablarını verir. Akşam bəy, siz bundan əvvəlki sualda açıqladınız, amma daha da yəni bu məsələni daha da deyək ki, açıq, məsələn, deyək, sizcə Azərbaycan İran tərəfindən hər bir təhdidlərlə üzləşərsə, ümumiyyətlə İsrail və Qərb tərəfindən müdafiə oluna bilərmi? Mən hərbi ritorikanın müharibətlə çatmayacağını deyəndə, yəni onu nəzərə tutmuram ki, Azərbaycan belə bir ssenariyaya qarşı hazırlıq görmür. Azərbaycan belə bir ssenariyə qarşı öz hazırlıqlarını görür və əsasən də Amerika Birləşmiş Ştatları və onun yaxın şərqdəki müttəfiqi, eyni zamanda Azərbaycanın özünün strateji tərəfdaşı İsraillə əlaqələrini koordinasiya edir. Bu koordinasiyada Türkiyə ilə strateji müttəfiqliyi də müəyyən həll edici paya sahibdir. Mən deyərdim, Azərbaycan, Türkiyə, İsrail, Amerika Birləşmiş Ştatları dörd bucağında bir planlar düşünülür və Azərbaycandan son zamanlar Amerika Birləşmiş Ştatlarına olan səfərlər və Amerika Birləşmiş Ştatlarına Azərbaycan olan səfərlər, eyni zamanda dövlət katibi Antony Blinkenin Azərbaycan İran uzun sərhədləri var, biz onu qorumalıyıq çağırışı. Mənə elə gəlir ki, Vaşinqtonun Azərbaycanı mühafizə etmək planlarından xəbər verir. Ancaq Azərbaycan İsraillə münasibətlərdə daha çox irəliyə aparıla biləcək məqamlara xüsusi diqqət yetirir. Çünki Azərbaycanla İsrailin hərbi texniki əməkdaşlığı mövcuddur və Azərbaycan İsraildən xeyli ən müasir silah və sursatlar alır. Hesab edirəm ki, Amerika Birləşmiş Ştatları və İsrail Azərbaycanı müdafiə etmək üçün əllərindən gələni edirlər.